Müharibə istənilən halda ağırdır. Şəhidim var, yaralım var, bir də düşmən əlinə əsir düşmək kimi çox ağır psixoloji iz buraxan bir hal var. Təəssüflər olsun ki, 44 günlük vətən müharibəsində düşmənə əsir düşən hərbçilərimiz də oldu. Onlardan biri də Amin idi. Çox yaralı və düşmən əhatəsində olduğu halda onu təhqir etməyə cəhd göstərən erməni əskərinə layiqli cavabını verən qorxmaz, cəsur aminimiz. Bütün xalqımızın dilində duaya çevrildi. Reallaşan arzumuz oldu amin. Vətən müharibəsi zamanı ermənilər tərəfindən əsir götürülən əskərlərimiz vətənə qaytarılıb. Onlar arasında yaralanaraq düşmənə əsir düşən və sonradan Azərbaycana qaytarılan 26 yaşlı hərbiçimiz Amin Musayev də var. Ailənin tək övladı olan Amin artıq Ağstafada ailəsinin yanındadır. Onu doğma şəhərində əsil qəhrəman kimi qarşılayıblar. Ali baş komandana təşəkkürünü bildirən Amin, lazım gələrsə yenidən əskər kimi vətənin keşiyində durmağa hazır olduğunu dedi. Elə anası da oğluna ehtiyac olarsa vətəni müdafiə etməyə göndərməkdən tərəddüd etmədiyini dilə gətirdi. Büyünə çox şükürlər olsun. Mənim oğlum əsirlikdən, döyüşdən qayıtdı. Birinci İlham Əliyevə çox minnətdaram, Mehriban xanıma minnətdaram. Bugünkü gündə məni 2 dəfə söndürdü. Həm bu bayram günündə, həm də oğlumu mənə verdi. Mənim bu yeganə evladımdır. İlham Əliyev istəsə də yenə torpağa, mən yenə verərəm ona. Çünki ona inamım çoxdur. Səhətimlə bağlı həkimlərə çox dərin təşəkkürümü bildirirəm. Burada təzədən əməliyyat elədilər, hər şey yaxşı, normal, hər şey yeri yerindədir. Çox təşəkkür, minnətdarlığımı bildirirəm. Mən vətənimi, dövlətimi, xalqımı sevirəm. Cənab prezidentimizə canım da qurbandır. Qeyd edək ki, Amin Musayev sentyabrın 29-undan vətən müharibəsində könüllü olaraq iştirak edib. Şuşa ətrafında döyüşüb və əsir düşüb. Maya Sabir qızı, Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, ITV Xəbər.